Bundan sonra görmə imkanları məhdud şəxslər üçün nəşrlər yeni qurulmuş tipoqrafiyada hazırlanacaq. Azərbaycan Gözdən Əlillər Cəmiyyətinin Brail Nəşrləri İnformasiya Resurs Mərkəzində fəaliyyətə başlayan tipoqrafiyada 12 nəfər görmə imkanları məhdud şəxs çalışacaq. Küveytin Beynəlxalq İslam Xeyriyyə Təşkilatı tipoqrafiyaya 220 min dollar məbləğində müasir tələblərə və beynəlxalq standartlara cavab verən yüksək keyfiyyətli poliqrafiya avadanlıqları bağışlayıb. Bugündən başlayaraq bizim nəşriyyatımız fəaliyyətə başlayır və biz nəşriyyatımızda gözdən əllər üçün müəssər formatda istənilən nəşrləri hazırlaya biləcəyik. Həm brail üsulu ilə, həm iri şriftlə. İndi bizim səs yazma studiyamız da qurulmalıdır, bərpa olunmalıdır. Bizdə uzun illərdir ki, bu nəşriyyat səs yazma studiyası fəaliyyət göstərirdi. Sadəcə olaraq tikinti işləri ilə bağlı olaraq dayandırılmışdı. İndi isə yeni formatda, yeni avadanlıqlarla biz təzəldən işimizə başlayırıq. Yeni açılan tipoqrafiyada yalnız görmə imkanları məhdud şəxslər üçün kitablar deyil, o cümlədən istənilən nəşrlərin hazırlanması mümkündür. Burada gözdən əlilliyi olan balacalar üçün də kitabların nəşri nəzərdə tutulur. İndiyə qədər biz bacarmırdıq bu qabartmalı şəkilləri nəşr eləmək üçün bizdə avadanlıqlar yox idi. Artıq biz elə körpə uşaqlar üçün görmə imkanları məhdud məktəbə qədər yaşlı uşaqlar üçün nağıl kitablarını, biz təsvirlərini qabartmalı formatda verməklə və onlara diskləri yerləşdirməklə həm səsli format, həm iri şrift, həm qabartmalı eyni bir kitabda biz bunları uşaqlar üçün nəşr edə biləcəyik. Brail Nəşrləri İnformasiya Resurs Mərkəzi Brail əlifbası, iri şrift, səsli formatda kitabların, tiplo şərhlə filmlərin hazırlanması istiqamətində fəaliyyət göstərir. Yüksək keyfiyyətli poliqrafiya avadanlıqları ilə təmin edilmiş yeni tipoqrafiyada nəşr edilən kitabların satışından əldə olunan mənfəət hesabına görmə imkanı məhdud olan şəxslər dərslik və digər kitablarla təmin ediləcək. Həmçinin ağır vəziyyətdə olan cəmiyyət üzvlərinə maddi yardım göstəriləcək.